Salam. Azərbaycan-Viyana görüşündə razılıq verib ki, danışıqları davam etdirməkdən ötürü atəşkəs rejimini möhkəmləndirsin. Azadlıq İlayeva baxırsınız, bizimlə qalın. Rəqəmlər Azərbaycan iqtisadiyyatının kiçildiyini deyir. Bəzi mütəxəssislər iqtisadi tənəzzülün başlandığı haqda danışır. Azərbaycan nə qədər neft və pul ehtiyatı qalıb? Son məlumatlar. Neft ölkəsi Venezuela'da kütləvi etirazlar başlayıb. Azərbaycan-Viyana görüşündə razılıq verib ki, danışıqları davam etdirməkdən ötürü atəşkəs rejimini möhkəmləndirsin. Bunu aynəsi açıqlamasında Prezident Administrasiyası rəhbərinin muavini Novruz Məmmədov deyib. Novruz Məmmədov bildirib ki, əsas məsələ bundan sonra atəşkəsə riayət olunmasıdır ki, təxribat hərəkətləri törədilməsin və iyun ayında danışıqlar prosesinə başlansın. Mayın 16-sında Viyana'da Qarabağ münaqişəsinin tənzimlənməsi ilə bağlı Azərbaycan və Ermənistan prezidentlərinin görüşü olub. Görüşdə Minsk qrupu həmsədrlərinin təmsilçiləri də iştirak edib. Danışıqlardan sonra həmsədrlərin verdiyi bəyanatda deyilirdi ki, prezidentlər İlham Əliyev ilə Serj Sarkisyan Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə nizamlanmasına sadiq olduqlarını bəyan ediblər. Aprelin 2-sindən 5-nədək təmas xəttində ağır döyüşlərdə hər iki tərəfdən onlarla əskər həlak olub. Aprelin 5-ində yenidən atəşkəs razılaşması əldə edilib, amma tərəflər bir-birini yenə də atəşkəsi pozmaqda ittiham edirlər. Ölkə rəhbəri İlham Əliyev bugünlərdə deyib ki, hələ də davam edən dünya iqtisadi və maliyyə böhranından Azərbaycan şərəflə çıxa bilib və iqtisadi sahədə heç bir problem yaşanmır. Prezidentin iddiasına görə ölkədə maliyyə durumu sabitdir, iqtisadi inkişaf davam edir. Amma prezidentin dediyi iqtisadi inkişafa bir də Mərkəzi Bankın açıqladığı rəqəmlərin gözü ilə baxanda fərqli mənzərə ortaya çıxır. Mərkəzi Bank bu ilin ilk 3 ayı ilə bağlı hesabatında bildirir ki, bu ilin yanvar-mart aylarında banklar tərəfindən satılan xalis nağd ABŞ dolları ötən ilin eyni dövrü ilə müqayisədə 55 dəfə azalaraq 79 milyon dollar, avro ilə əməliyyatlar isə 3,5 dəfə azalaraq 69 milyon avro təşkil edib. Valyuta bazarının həcminin azalması həm tələb, həm də təklif amilləri ilə əlaqələndirilir. Xarici valyutaya tələbin azalmasının əsas amillərindən biri kimi mal və xidmət idxalının azalması göstərilir. Mərkəzi Bankın rəqəmlərində ötən ilin analoji dövrü ilə müqayisədə həm də ölkə iqtisadiyyatına investisiya qoyuluşunda, tikintidə, daşınmaz əmlakla bağlı əməliyyatlarda və digər bir neçə sahədə də azalmaların olduğu üzə çıxır. Başqa sözlə, açıqlanan rəqəmlərlə səsləndirilən optimist fikirlər ziddiyyət təşkil edir. İqtisadçı ekspert, real hərəkatının icraçı katibi Natiq Cəfərli, ölkədəki real böhranın təkcə makroiqtisadi göstəriciləri deyil, əslində daha geniş sahələri əhatə etdiyini deyir. Məsələn, bank sektorunda çox ciddi problemlər var. Yanvarın əvvəlindən bugünə qədər kreditləşmədə təqribən 1,6 milyard manata yaxın azalma müşahidə olunur. Geri dönməyən kreditlərin həcmində ciddi artım müşahidə olunur. Keçən ilin müvafiq dövrünə nisbətən təqribən son bir il ərzində təqribən 2 dəfə artıb, 1,8-1,9 milyard manata yaxınlaşır problemli kreditlərin həcmi. Xarici ticarətdə, ticarət dövriyyəsində ciddi azalmalar var, təqribən 20-22%-ə yaxın azalma müşahidə olunur. İnsanların gəlirləri azaldığından, insanların iş yerləri qapandığından və real gəlirləri azaldığına görə alıcılıq qabiliyyəti zəifləyib. Bu da ticarət dövriyyəsinin azalmasına, o cümlədən idxal olunan məhsulların həcminin azalmasına gətirib çıxardıb. Bütün bu makroiqtisadi göstəricilər onu sübut edir ki, ölkədə çox böyük, dərin, bir köklü böhran yaşanır və bu böhran getdikcə dərinləşir. Natiq Cəfərli deyir ki, bütövlükdə ölkə iqtisadiyyatının qan damar sistemini təşkil edən bank sektorunda bugün də problem davam edirsə, kreditləşmə, dövlət investisiyaları azalırsa, bu iqtisadiyyatı getdikcə tamamilə iflic duruma sürüklüyür. Çıxış yolları ənənəvi illərdir təqdim elədiyimiz məsələlərdir. Rəqabətin güclənməsi, gömrük və vergi sistemində ciddi şəkildə islahatların aparılması, xarici ticarətin stimullaşdırılması, əsasən də ixracata yönəlik potensialı olan iş adamlarına və yaxud da şirkətlərə dəstək, logistik dəstək, maliyyə dəstəyinin göstərilməsi, ucuz və uzun müddətli kredit imkanlarının yaradılması və ən əsası bütün bu iqtisadi islahatları həyata keçirmək üçün hüquq islahatları çox vacibdir. Ölkədə ədalətli məhkəmələr qurulmalıdır ki, həm xarici, həm daxili investorlar rahat şəkildə
fəaliyyət göstərə bilsinlər. Yəni bu kompleks şəkildə bu islahatlar həyata keçirilməlidir. Həm hüquq sahəsində, həm idarə etmədə, həm də əsasən də iqtisadiyyatda. Hökumət böhran başlayandan müəyyən addımlar atıb. Məsələn, prezidentin yanında sahibkarlara kömək üçün apellyasiya şurası yaradılıb, maliyyə nəzarəti palatası qurulub, gömrük sahəsində bəlli addımlar atılıb, texnologiya gətirən sahibkarlara gömrük və vergi güzəştləri nəzərdə tutulub. Və ən əsası bu ilin martında prezident iqtisadiyyatın əsas sektoru üzrə strateji yol xəritəsini təsdiqləyib. Amma ekspertlərə görə bu addımlar pozitiv olsa da gecikmiş addımlardır. Bildirilir ki, böhranla bağlı təkcə taktik addımlar deyil, həm də strateji siyasət önəmlidir. Strategiyası budur ki, yalnız sözdə, sənədlərdə yox, elə həyatda da neft gəlirləri olmadan siyasət yürütməyə, yaşamağa başlansın. Bəs ölkə iqtisadiyyatının başı üzərindəki buludlar, xüsusən də devalivasiya Bakı sakinlərinin cibinə necə təsir edib? Hansı xərclərini kəsiblər? Hər şey. Qiymə də, nə bilim, yeməyə də. No, ürəyim istədiyini qabaq çox alırım, indi azalır. Vallahi heç o qarışıq məsələlərdir. Baxdım, sizə can sağlığı. Uşaqlarla gedib artıq yerlərdə oturmuruq. Yəni gəzmirik. Bir balaca qənaət eləyirik. Evdə suyu bağlayırıq, işığı söndürürük, qazı söndürürük. Yəni təbii ki, devalvasiya hamıya təsir eləyir, bizə də təsir eləyir. Pula. Pula qənaət eləyirik. Hadisə bir 20-40 qəpik nəsə bağlaşıb, 20-30% bağlaşıb bizdə. Hadisə ona görə də mən belə çox istəməmişim. Yəni ki, 2 qat çox bağlaşsaydı, hə, amma belə də fərqi görünür yəni, amma lap belə də çox görünür yəni. İçki içmək, sigara çəkmək kim var? Onlarla xərcləri yığışdırsın. Sözə də normal olur da, ona rəsul olunmaz. İçki sigara da verilən pulu versin özü başqa xərclərinə. Ona da xərc versə da bunun necə olar? Çək görsün sigara, içməsin içki. Məcburdur. Amma maşallah ağlayır amma görüm kafedə hamı oturur, yiyir, içir, şey eləyir. Nə devalvasiya. Olur da indi biz də uje sosialistik şey deyirik ki, biz də kapitalistik strana. Ümumiyyətlə pisdir. Çox yaxşı hal deyil. Yəni qohumlar var, dostlar var, tanışlar var, xaricdə oxuyanlar var, pul lazım olur. Bəzilə ki, milli pulu keçirmək lazımdır, xarici valyutaya keçirmək lazımdır. Bu da istər istəməz insanın cibinə ziyan eləyir də, çətindir. Ümumiyyətlə, yaxşı hal deyil, o qədər də sabitlik olanda daha yaxşı olur da. Bunda çətinlik var, hər şeydə var çətinlik. Banklar adamı üzür bu girinci. Eyni sualı Facebook izləyicilərimizə də ünvanlamışıq. Onlardan da soruşmuşuq ki, devalvasiya onları hansı xərclərini ixtisar etməyə məcbur edib. Orxan Mehdixanlı yazır ki, geyim qismən də ərzaq xərclərini kəsməli olub. Yazır ki, digər xərcləri onsuz da olmayıb. Əziz Həsənov yazır ki, hamısını ancaq kredit ödəyirəm. Samir Dağlı yazır, əlinin papağını və əlinin başına qoyurdum və əlinin papağını da əlinin. İndi də papaq qurtarıb, harda olduğumu belə unutmuşam. Neft ucuzlaşmağa başlayanda hökumət deyirdi ki, ölkənin təhlükəsizlik yastığı iqtisadi çətinliklərin öhdəsindən gəlməyə imkan verəcək. Bəs Azərbaycanın indi nə qədər neft ehtiyatı və pulu qalıb? Dünyanın ən böyük neft ehtiyatına sahib ölkələrdən sayılan Venezuela-da isə aylardır davam edən inflyasiyadan sonra kütləvi etirazlar başlayıb. Dünya xəbərlərini izləyək. Venezuela müxalifəti ümumilli etiraz aksiyalarına çağırıb. Müxalifətin ötən həftə Karakasda keçirdiyi miting hərc-mərcliklə başa çatıb. Əskərlər kütləni dağıtmaq üçün göz yaşardıcı qazdan istifadə edib. Müxalifət mayın 18-də yenidən etirazlara çağırıb. Müxalifət lideri Enrique Capriles sakinləri fövqəladə vəziyyət rejiminə tabi olmamağa çağırıb. Prezident Nicolas Maduro ağır iqtisadi böhran fonunda ötən cümə günü onu daha 60 gün uzadıb.
Capriles 2013-cü ildə keçirilən seçkidə Maduro'dan cəmi 1,5% geridə qalıb. O indiki prezidentin hakimiyyətdən uzaqlaşdırılması ilə bağlı referendumun əsas tərəfdarlarından biridir. Əgər Maduro bu qərarı həyata keçirmək istəyirsə, onda küçələrə tanklar çıxarmağa hazır olmalı. Buna hərbi aviasiyanı da cəlb eləməlidir. Çünki biz bu fərmanı tanımayacağıq. Prezident Maduro isə yaranmış vəziyyətə görə Vaşinqtonu və burjuaziyanı günahlandırır. O, müxalifətin çoxluq təşkil etdiyi parlamentin tezliklə dağılacağını deyir. Milli Asambleya legitim deyil və hesab edirəm ki, bu yalnız zaman məsələsidir. Parlament xalqın maraqlarından uzaqlaşıb və əminəm ki, deputatlar fövqəladə vəziyyət rejimi ilə bağlı fərmana veto qoyacaq. Çünki onlar ölkə iqtisadiyyatını tamamilə məhv eləmək istəyirlər. Ölkədə mağazaların qarşısında ağla gəlməz uzun növbələr yaranıb. İnsanlar düyü, un və toyuq almaq ümidi ilə gecədən səhərə kimi növbə gözləyirlər. Milli Qvardiyanın əskərləri vəziyyətə kənardan nəzarət edir. 3 il bundan əvvəl ölkə əhalisinin yarıdan çoxu keçmiş avtobus sürücüsü, Həmkarlar İttifaqının lideri və keçmiş prezident Hugo Chavez'in davamçısı Maduro'ya səs verib. Amma onun reytingi hər gün aşağı düşür. İnsanlar neçə aylardır ki, inflyasiya, elektrik, su, dərman və ərzaq qıtlığından əziyyət çəkir. İran iqtisadiyyatını dirçəltmək üçün net gəlirlərinə bel bağlamamalı, qlobal iqtisadiyyata qoşulmağın digər yollarını axtarmalıdır. Bunu Beynəlxalq Valyuta Fondunun direktor müavini David Lipton İranın Mərkəzi Bankında çıxış eləyərkən deyib. O qeyd edib ki, İrana qarşı beynəlxalq sanksiyaların qaldırılmasından sonra ölkənin qlobal iqtisadiyyata inteqrasiyası üçün yaxşı fürsət yaranıb, amma neftin ucuzlaşması ölkənin qazancı və büdcə gəlirlərini məhdudlaşdıracaq. İran isə bu arada Xorvatiya ilə ikitərəfli əlaqələrin genişləndirilməsi ilə bağlı bir sıra sənədlər imzalayıb. Xorvatiya prezidenti Grabar Kitarovic mayın 17-sində Tehrana 2 günlük rəsmi səfərə gedib. Mayın 18-də prezidentlərin görüşündən sonra iki ölkə arasında bir sıra razılaşmalar və ticarət əlaqələrinin genişləndirilməsi ilə bağlı anlaşma memorandumu imzalanıb. Qeyd edək ki, İran yanvarda ona qarşı beynəlxalq sanksiyaların ləğvindən sonra Avropa ölkələri ilə əlaqələri genişləndirməyə başlayıb. Bundan sonra Tehran Fransa və İtaliya ilə çox milyardlıq müqavilələr imzalayıb. Hazırda ölkə gün ərzində 4 milyon barilə yaxın neft ixrac edir. Bağdatda çoxdandır ki, hər şey sakit deyil. Müharibə, partlayışlar, qan, ölüm. Amma bütün bunlar Bağdadın gənclərinin gənclik ruhunu əlindən ala bilməyib. ABŞ əskərləri 2003-cü ildə İraqa daxil olanda bu tələbələrin çoxu körpə idi. O zamandan bəri zorakılıq həyatlarının bir parçasına çevrilib. Məsələn, onların hər gün üzləşmək məcburiyyətində olduqları kabuslardan biri İslam dövlətdir. Mexanika mühəndisliyi oxuyan Həmid Müvəffəq insanların nə məqsədlə işə qoşulduqlarını başa düşmür. Bilmirəm, bəlkə də onlara pul verilir. Amma mən bir insanın insanları öldürməsini və ya özünü patlatmasını anlamıram. Əminəm ki, əgər hökumət bunun səbəbini bilsəydi, buna bir çarə tapardı. Tələbələr imtihan götürdükləri sırada Bağdadın şərqində bir bomba partladı. Onlar buna əhəmiyyət vermədi. Onları narahat edən başqa məsələlər var. Silahla qorunan nəzarət buraxılış məntəqələrinə baxmayaraq, tələbələr Bağdadda həyatın digər şəhərlərə bənzədiyini deyir. Özünü sacıda kimi təqdim edən tələbə restoran, kafe, alış-veriş mərkəzlərinə getdiyini, dostları ilə vaxt keçirməyi sevdiyini və telefonda çox danışdığını deyir. Müharibənin olmasına baxmayaraq biz normal həyat sürürük, gəzməyə gedirik, əylənirik, sevirik. Müharibə olan yerdə də məhəbbət olur, deyə o bildirir. Yəqin ki, başqa İraqlar da bacara bilsə, sacıda kimi yaşamaq istəyər. Və sonda, bu eynəkləri olanlar gözləri pis görsə də qazet oxuya, söhbət etdikləri adamın üz cizgilərinə tanıya biləcəklər. Polşada yeni eynək düzəldiblər. Bu eynəklər zəif görən insanların həyatını tam dəyişə bilər. Onu ərsəyə gətirənlər deyirlər ki, eynəkləri pulsuz yaymaq niyyətindədirlər. Kamera və audio sistemlə təhciz olunmuş eynəklər görmə qabiliyyəti zəif olan insanların həyatını yüngülləşdirməlidir. Parsi 3D printerdə çap olunmuş yeni nəsil eynəklərdir. O, görmə qabiliyyətini itirmiş və zəif görən insanların gündəlik həyatını yüngülləşdirəcək, şirə seçimindən qəzet oxumağa dək. Eynəyin üzərindəki düyməni basmaqla istifadəçi qarşısındakı obyektin şəklini çəkir, sonra şəkil mobil əlavə application vasitəsilə emal olunur və audio proqram əldə etdiyi informasiyanı qulaqlıq vasitəsilə istifadəçiyə çatdırır. Eynə əşyanın forması və rəngini ayırt edə mətni oxuya və üz cizgilərini tanıya bilir.
Mən soyuducunu açanda hər şeyi bulanıq görürəm. Bu eynəyin kömək ilə isə mən ərzaqların üzərində yazılanları oxuya bilirəm. O həm də mənə dostlarımın üzlərini ayırt etməyə kömək idi. Mənim üçün bu da böyük problem idi. Hal-hazırda internetdə pastenin kütləvi istehsalı üçün vəsait toplanır. Hələlik ağıllı eynəklərin birinin hazırlanması 300 dollara başa gəlir. Amma mühəndislər ümid edirlər ki, bir müddət sonra qiyməti aşağı sala biləcəklər və sonda pastini bütün zəif görən insanlara pulsuz paylayacaqlar. Bugünə bu qədər. Qarşınıza çıxan mühüm və maraqlı hadisələri çəkib bizə göndərməyi unutmayın. Sağ olun, azadlıqda qalın.